Anar Hüseynov sığorta şirkətinin işindən narazıdır. Daha dəqiq desək, qala sığortanın işindən. Belə ki, Anar 1 may 2018-ci il tarixində Qazel markalı maşın alaraq Elvin adlı şəxs vasitəsilə qala sığortada sığortaladır. Ancaq nə sənədləşmə işləri vaxtında aparılır, nə də maşın Anarın adına sığortalanır. Gördüyünüz bu maşını may ayının 1-i 2018-ci il tarixdə alqı-satqı elədim, öz adıma keçirdim. Və həmən gün Elvir adlı şəxs vasitəsilə qala sığortada maşını sığortaya atdırdım. Müəyyən bir vaxt keçdikdən sonra, yəni 23 iyun 2018-ci tarixdə maşından qəza keçirdim və qəza barəsində qala sığortaya müraciət elədim. Onlar mənə telefon vasitəsilə bildirdilər ki, sənin maşının bizdə qeydiyyatdadır, lakin pulun köçürməyib. Və dərhal pul verdim şəxs Elvinə. Zəng edib, bildirdim ona. O mənə cavabında bildirdi ki, heç narahat olma, sənin pulun köçüb, sistemdə var, lakin mərkəzi ofisdə pul köçürmüyü. Səhər gün Azadlıq prospektində yerləşən Qala sığortanın baş ofisində getdim, ərizə yazdım orada. Onlar mənə 2 dənə kağız verdilər. Güya ki, mənim pulum dünən köçürüb. Yəni ki, may ayın 1-də maşın almışam, öz adıma keçirmişəm. Güya ki, 26.07.2018-ci il tarixdə mənim maşım sığortalanıb. Mən burdan sual vermək istəyirəm qala sığorta şirkətinə ki, əgər maşın mənim adımadırsa, niyə Talib babayı Valih oğluna və yaxud da ki, Camik Qafarov Qazanfar oğluna aid maşını sığortalamışsınız? Maşın mənim adıma olub. Bu bir. Sonra dəfələrlə demək ki, qala sığorta şirkətinə müraciət elədim, mənim müraciətimə baxmadılar. Dəfələrlə onların demək nümayəndələrlə görüşdüm, telefon danışıqlar apardım, heç bir fayda vermədi. Burdan demək aidiyyatı orqanlara səslənirəm, xahiş edirəm, mənə kömək eləsinlər. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıb.